dört. Prezident İlham Əliyev Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Zəngilan rayonuna xüsusi nümayəndə təyin etdi. Ona verilən tapşırıqlar sırasında Zəngilanın kənd təsərrüfatı potensialının tam dəqiqliyi ilə təhlil edilməsi və ora qayıdacaq keçmiş məcburi köçkünlər üçün tövsiyələrin verilməsi də var idi. Bu göstəriş həm də Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də verildi. Zəngilanın və ümumiyyətlə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının aqrar potensialı studiyamızın qonağı Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Eldar Həsənovla müzakirə edəcək. Xoş gördük siz Eldar müəllim. Çox sağ olun, minnətdaram. Eldar müəllim, bildiyimiz kimi işğaldan azad edilən ərazilərin böyük potensialı var. O cümlədən də Zəngilan rayonunun. Ümumiyyətlə rayonun potensialının təhlili aparılıb mı və yaxud aparılacaq mı? Potensialın maksimum realizəsi üçün hansı tədbirlər görüləcək? Prezident də qeyd eləmişdi ki, bunun üçün mütərəqqi texnologiyaların tətbiqi nəzərdə tutulur. Qeyd etdiyiniz kimi, cənab prezidentin dünənki çıxışında bildirdi ki, Şərqi Zəngəzur və Qarabağ bölgəsi, o cümlədən Zəngəzur rayonumuz həm iqtisadi vəziyyətinə görə, həm də coğrafi iqlim şəraitinə görə orada kənd təsərrüfatı inkişaf üçün potensial vardır. Kənd təsərrüfatı Nazirliyi olaraq tərəfimizdən hər bölgə üzrə, həm Şərqi Zəngəzur və Qarabağ bölgəsi üzrə işğaldan azad olmuş ərazilərimizin təhlilləri aparmış, arxiv materialları araşdırılmış, Sovetlər Birliyi dövründə kənd təsərrüfatının ixtisaslaşmış sahələri müəyyən edilmişdir. Bildirməliyəm ki, artıq pilot layihə çərçivəsində Kənd Təsərrüfatı Nazirliyi olaraq biz Şərqi Zəngəzur bölgəsində bu illəri ara ailələrin köçürməsinə başladıq. Artıq Qubadlı rayonuna bu ara ailələrin köçürməsinə start verildi. Eyni zamanda Zəngəzur rayonunun potensialı da bildiyiniz kimi qiymətləndirilərək, onun həmi İranla, həmi bizim gələcəkdə Naxçıvanı birləşdirəcək dəhlizimizi nəzərə alaraq, orada heyvandarlığın, bitkiçiliyin inkişafı üçün artıq planlar hazırlanmışdır. Ağıllı kənd layihəsi çərçivəsində də bildiyiniz kimi orada işlərimiz davam edir. Ən yüksək müasir texnologiyalar, innovativ texnologiyalar həmin kənd ərazisində tətbiq edilməklə vətəndaşlarımızın məşğulluğu təmin ediləcəkdir. Əzər müəllim, qeyd elədiniz ki, Sovet dövründə olan təhlilləri biz aparırıq və rayon hansı kənd təsərrüfatı məhsullarına daha əlverişlidir, daha zəngindir? Nəinki Zəngilanımız, eyni zamanda Şərqi Zəngəzur və Qarabağ bölgəsi üzrə ümumilikdə Sovetlər Birliyi ərzində Azərbaycan Respublikasındakı istehsal olunan kənd təsərrüfatı məhsullarının 20% həmin bölgənin payına düşmüşdür. Onun da demək olar ki, 1,9% heyvandarlıq sahəsinə əhatə edir ki, burada da bizim həm Zəngəlan, Qubadlı, Laçın, Kəlbəcər, Cəbrayı rayonları xüsusi yer tapmışlar. Bu sahib qeyd etdiyim rayonlarda heyvandarlıq sahəsinin həm qoyunçuluq, maldarlıq, xüsusilə maldarlığın ətli istiqamətində sahələri geniş istifadə edilmişdir və quşçuluq sənayesi yaradılmışdır. Zəngəzur bölgəsində paralel olaraq bizim baramaçılıq sahəsi də inkişaf etdirilmişdir ki, orada xüsusilə barama tədarükü kombinatı yaradılmışdır ki, və əhali bu işlərdən məşğul olmuşdur. Eldar müəllim, bəs Zəngilanın torpağını necə qiymətləndirirsiniz? Zəngilanın torpağı qara torpaq olmaqla çox deməli olar ki, aqrotexniki xidmətlər düzgün aparıldığı halda biz oradan yüksək məhsuldarlıqlar gözləyirik. Qeyd etməliyəm ki, dünyada son illər baş verən quraqlıq bizim bütün örüş otlaq sahələrimizə mənfi təsirlərini göstərmişdir. Apardığımız qiymətləndirmə zamanı biz bu sahələrdə də həmin dərəcələri gördük ki, orada qismən su axarlarının qarşısının kəsilməsi, bəzi torpaqlarımızın su basması və oraların təmizlənməməsi, mənfi qonşularımız tərəfindən onlardan qeyri-qənaətbəxş istifadəsi həmin nəticələrə gətirib çıxarmışdı. Hal-hazırda bu sahədə planlar hazırlanmış, müvafiq mərkəzi icra hakimiyyəti orqanlarla birlikdə su arxlarının təmizlənməsi, bizim kənd təsərrüfatından yararlı torpaqların istifadəyə yararlı hala gətirilməsində işlərimizi aparırıq. Prezident Zəngilana təyin edilən xüsusi nümayəndəsini qəbul edərkən qeyd elədi ki, burada ərzaq təhlükəsizliyi məsələsinə də toxundu və qeyd elədi ki, Azərbaycan bu sahədə mühüm işlər görür. Düzdür, Azərbaycan hələ ki özünü ərzaq buğdası ilə tam 100% təyin edə bilmir. Bu sahədə işğaldan azad olunmuş ərazilərin, xüsusilə Zəngilanın potensialını necə qiymətləndirmək olar?
Ərzaq təhlükəsizliyi hər bir dövlətin siyasi prioritetlərindən biridir. Çünki bu, insanların yaşantını özündə əks etdirir. Zəngilanda əkinçilik sahəsində biz düşünürük ki, orada istər dəymək, istər açıq şəraitdə ərzaq buğdasının əkinə hal-hazırda pilot layihə içərisində müvafiq şirkətlər tərəfindən aparılır. Paralel olaraq qeyd etməliyəm ki, pilot layihə çərçivəsində biz heyvandarlıq sektorunun inkişafına əlaqədar damazlıq təsərrüfatlarının ora köçürülməsini həyata keçirmişik və qeyd etməliyəm ki, yem ehtiyatı baxımından bu günləri bizim heyvandarlıq sektorunun inkişafında mümbit şərait vardır. Bilirik ki, su ehtiyatlarının 20% işğaldan azad olmuş ərazilərin payına düşür. Ümumiyyətlə, Zəngilanın, ümumiyyətlə, işğaldan azad olmuş ərazilərin su potensialını necə qiymətləndirsə və o cümlədən Zəngilanın? Hal-hazırda hər iki zon iqtisadi rayonlar üzrə müvafiq komissiyanın iştirakı ilə Nazirlər Kabineti tərəfindən komissiyanın iştirakı ilə monitor və qiymətləndirmə aparılmışdır. Qeyd etməliyəm ki, həm Bərgüşad, həm Həkəri çaylarının bu gün axarları araz sayı vadisinə tökülür və bildiyiniz kimi cənab prezident su qovşanında da çıxışında qeyd elədi ki, artıq iki su hövzəsinin tikintisi nəzərdə tutulubdur və buna start veriləcəkdir və bu potensialdan biz gələcəkdə çox vaxtında düzgün istifadə üçün cənab prezidentin o hövzələrin yaradılmasına qərarını mən yüksək qiymətləndirirəm. Çünki bugün kənd təsərrüfatının istərsə həyatımızın əsas hissəsini su təşkil edir. Kənd təsərrüfatı torpaq və sudan asılı bir seqmentlərdən asılıdır. Yəni suvarma üçün də yəqin ki, mütləqdir. Həm suvarma, həm içməli su mənbələrimiz oradan təmin ediləcək. Eyni zamanda Zəngilanın su ehtiyatları çirklənib, prezident də bunu qeyd elədi. Qovçu çayı tərəfindən bildiyiniz kimi mənfur qonşularımız tərəfindən çirklənməyə çox böyük baş vermişdir. Hal-hazırda həmin çay üzərində Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən xüsusi komissiya işləyir, analizlər aparır və gələcəkdə düşünürəm ki, həmin çaydan da istifadəsindən biz edəcəyik. Yəni hazırda Eldar müəllim bu sudan suvarma üçün istifadə eləmək olması mümkün deyil. İlk ağıllı kənd bayaq qeyd elədiniz, məhz Zəngilanda qurulur. Bu məcburi köçkünlər də ilk olaraq bu kəndə qayıdacaq. Onların məşğulluğunun təmin edilməsi üçün hansısa işlər görülübmü, planlar varmı? Artıq bildiyiniz kimi həmin kənd ərazisində 1000 başlıq camışçılıq təsərrüfatı yaradılacaqdır və burada bizim xüsusi partnyorlarımız var ki, burada İsrail və İtaliya şirkətləri iştirak edir, yerli şirkətlərimizlə birdə. Siz təsəvvür edin ki, 1000 başlıq camışçılıq təsərrüfatı intensiv təsərrüfat olacaqdır və burada xüsusi İtaliya pendiri, mozzarella pendiri istehsalı ediləcəkdir ki, burada məskunlaşan vətəndaşlarımız işlə təmin olunur. Eyni zamanda sahələr xüsusilə həmin kənddə da tutulmuştur. Deməli, eyni zamanda ilk aqropark da Zəngilanda yaradılıb, Dost Aqroparkı. Bunun da açılışını bilirik ki, İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan edib. Ümumiyyətlə, aqroparkların funksiyası nədən ibarətdir və bu aqropark nə zaman istifadəyə veriləcək? Gündən əsas qoyan hədəflərdən biri ərzaq təhlükəsizliyi ki, bu dostluq bir simvoldur. Və hal-hazırda artıq orada işlərə start verilmişdir, nəzərinizə çatdırım ki, bu il payızlıq əkin həyata keçirilmişdir və orada payızlıq taxıl bitkiləri əkilmişdir. Növbəli əkin sistemi ilə əlaqədar da işlərimiz davam etdirilir. Gələcəkdə isə artıq qardaş Türkiyə ilə birgə Azərbaycan tərəfi orada böyük bir heyvandarlıq kompleksinin ətli istiqamətində heyvandarlıq kompleksinin yaradılması üzərində planlar hazırlanmışdır və demək olar ki, yaxın gələcəkdə 3000 başa yaxın ətli istiqamətində Aberdeen Angus cinsli ətli istiqamətində heyvandarlıq kompleksi yaradılacaqdır. Siz bayaq arıçılıq məsələsinə toxundunuz. Ümumiyyətlə, işğaldan azad olmuş ərazilərdə, hansı ərazilərdə arıçılıq daha çox inkişaf edə bilər? Qarabağ və Şərqi Zəngəzur bölgəsinin demək olar ki, potensialı çoxdur. Bu illər aparmış monitorinq zamanı biz Qubadlı, Füzuli, Xocavənd, Cəbrayıl rayonlarında, eyni zamanda bildiyiniz kimi keçən illər Laçın və Kəlbəcər rayonunda pilot layihələr həyata keçirilmişdir. Qeyd etdiyim kimi artıq Cəlilabad, Cəbrayıl, Füzuli və Qubadlı rayonuna ara ailənin köçürməsinə başlanmışdır. Ayın ötən həftə ərzində Kəlbəcər rayonuna ilkin 100 ara ailəsi pilot layihə çərçivəsində həyata keçirilmişdir. Bu illər nəzərdə tuturuq ki, Laçın və Kəlbəcər rayonları ərazisində 20 minə yaxın ara ailəsinin köçürməsi və qonşuluq təsərrüfatlarının köçürülməsi. Bununla əlaqədar qeyd etmək istəyirəm ki, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən xüsusi portal artıq istifadəyə verilmişdir. Koç, Agro,
az portalı vasitəsilə hər bir fermer və sahibkar oradan qeydiyyatdan keçərək öz təsərrüfatlarını işğaldan azad olmuş ərazilərimizə köçürə biləcəklər. Aha, biz işğaldan azad olmuş əraziləri xarakterizə eləsək ayrı-ayrılıqda, hansı ərazilər, hansı ərzaq məhsulları üçün, hansı bitkiçilik növləri üçün daha əlverişlidir? Laçın Kəlbəcər rayonunda demək olar ki, heyvandara sahə üçün daha ixtisaslaşmış ərazilər hesab edilir. Bildiyiniz kimi, Kəlbəcər rayonunun Sarı Yer yaylağı hələ Sovetlər Birliyi dövründə 28 rayonumuzun heyvanlarının yaylağı hesab edilirdi. Laçın yaylaqları da o cümlədən həmən yaylaqlara qatsa 40-a yaxın rayonumuzun həmin yaylaqların potensialından istifadə etmişdir. Bu da istənilən halda heyvandarlarımızın inkişafına, onun məhsuldarlıqlarının artırılmasına gətirib çıxaracaqdır. Keçən il pilot layihə nəticəsində biz köçürdüyümüz heyvandarlıq təsərrüfatlarının qiymətləndirmə apararkən hər bir 100 ana qoyundan 115-120 balanın alınmasını aşkar elədik. Eyni zamanda məhsuldarlıq göstərici ət çıxarışı ilə dedikdə 58-60% təşkil eləmişdir. Bu da çox böyük göstəricidir. Bitkiçili sahəsi üzrə mən qeyd edərdim ki, Cəbrayıl rayonu, Zəngilan rayonu, Füzuli rayonunun bir hissəsi də potensialları vardır. O cümlədən Xocavənd rayonu. Xocavənd rayonunun da müəyyən bir hissəsi demək olar ki, həm heyvandarlıq, həm bitkiçilik üçün resursları vardır. Eldar müəllim, Zəngilan rayonu həm İranla, həm də Ermənistanla həm sərhəddir və o cümlədən Naxçıvan Muxtar Respublikasında da çox qısa bir məsafə var bu rayonla. Gələcəkdə kənd təsərrüfatı məhsullarının satışı üçün İran bazarı, o cümlədən həm də Ermənistan bazarı əsas bazar imkanları yarada bilər. Ümumiyyətlə, məhsulların bu bazarlara çıxarılması nəzərdə tutulurmu, planlaşdırılırmı gələcəkdə istehsal olunan məhsullar? Bildiyiniz kimi bizim Cənub dəhlizimizin gələcək üçün perspektivləri çoxdur. O nəinki qonşu dövlətlərimizə 3+3 formatında artıq bizim məhsullarımızın Avropa bazarına çıxması deməli imkanları artır. Müvafiq mərkəzi icra hakimiyyətləri orqanları ilə artıq biz heyvan mənşəli, bitki mənşəli məhsulların xarici bazarlara çıxarılması üzərində işlərə başlamışıq və qeyd etməliyəm ki, həmin ərazidə də logistika mərkəzləri xüsusilə yaradılacaqdır. Bu işlərin həyata keçirilməsində onlar bizə dəstək olacaqdır. Aha, qeyd elədik ki, Ağıllı kənd yaradılır Ağalı kəndində və ilk məskunlaşma da məhz bu kənddə olacaq. Ora köçürülən məcburi köçkünlərin işlə təmin olunmasına hansı işlər görülür? Məhz kənd Təsərrüfatı Nazirliyi tərəfindən. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən bayaq qeyd etdiyim kimi orada böyük bir camışlıq təsərrüfatı yaradılacaq. Eyni zamanda əkinçilik sahəsindən əlaqədar olaraq onların xüsusi həyətyanı sahələri olacaqlar ki, onlar həm əkin sahələrinə də məşğul olsunlar. Daha sonra bayaq qeyd etdiniz ki, cənab prezidentin dünənki çıxışında da qeyd edilmişdir. Burada bizim sahibkarlar tərəfindən yaradılacaq xüsusi iş yerlərində də bizim əməkdaşlar işləyəcək, vətəndaşlarımız işləyəcəklər və digər dövlət orqanlarının subyektləri orada yaradılacaqdır. Bu da gələcəkdə həmin Ağlı kənd vətəndaşlarının iş yerlərinin açılması üçün böyük şanslar deməkdir. Aha, Eldar müəllim, bu şirkətlər həm özəl şirkətlər olacaq, özəl sahibkarlar tərəfindən qurulacaq, həm dövlət tərəfindən. Bəli, həm dövlət tərəfindən, cənab prezidentin qeyd etdiyim kimi, həm də özəl şirkətlər tərəfindən müvafiq iş yerlərinin açılması təmin ediləcəkdir. Xarici şirkətlərin cəlbi nəzərdə tutulurmu? Əlbəttə nəzərdə tutulur. Bildiyiniz kimi, qeyd etdiyim kimi, bizim bəzi partnyorlarımız var ki, Qarabağ bölgəsində bizimlə paralel kənd təsərrüfatı və digər sahələrdə işlər həyata keçirirlər. Onlar da iş yerlərinin açılmasında öz dəstəklərini verəcəklər. Bundan başqa, məsələn, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən yaradılan ümumiyyətlə aqroparklarda həmin xarici şirkətlərin fəaliyyəti nəzərdə tutulurmu? Bəzi sahələr üzrə demək olar ki, əlbəttə nəzərdə tutulur. Xüsusilə mən heyvandara sahəsini qeyd etmək istəyirəm ki, orada yaradacaq süd məhsulları emal istehsalı, ət emal istehsalı, intensiv heyvandarlıq komplekslərinin yaradılmasında xarici şirkətlərin iştirakı nəzərdə tutulur. Təşəkkür edirəm sizə. Çox sağ olun, minnətdarım. Qonağımız Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Eldar Həsənov idi. Biz Zəngilanın və ümumiyyətlə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının aqrar potensialını müzakirə edirdik. Görüşək.